Да, три говорили. Я сказал, что должна закончить. Я сказал, должна закончиться война. Ukraynanın deputatı Nestor Şufriç casusluqda şübhəli bilinərək saxlanılıb. Ukrayna mediasının məlumatına əsasən, ərazi müdafiə döyüşçüləri deputatın icazəsiz hərbi obyektləri lentə aldığını bildiriblər. Deputat saxlanılarkən üzərində çoxsaylı silah sursat aşkarlanıb. Vətənə xainlik etməklə ittiham olunan müxalifət yönüllü Nestor Şufriçin Ukraynalılara müharibəni dayandırın, Rus döyüşçüləri evlərinə qayıtsın deməsi hərbçiləri qəzəbləndirib. Ukrayna döyüşçüləri onun bu sözlərinə cavab olaraq bildiriblər ki, döyüşü biz başlatmamışıq, Ruslar bizim əraziyə daxil olublar. Xatırladaq ki, 24 fevral tarixində Rusiya Prezidenti Vladimir Putin Ukraynaya hərbi müdaxilə haqqında tapşırıq verib. Qeyd edək ki, müharibə zamanı vəfat edənlərin sırasında Ukraynada yaşayan və təhsil alan azərbaycanlılar da var.